Değerli dostlarımız, hoş gördük sizleri. Təcili formada 80 kvadrat metrdən ibarət şəxsi kupçalı bir evi satışa çıxardırıq. Siz həm geniş, həm də kupçalı ev axtarırsınızsa, bu evdən başqa ikinci alternativ seçim ola bilməz. Çox gözəl bir evdir, hal-hazırda da yaşayışlı bir evdir. Yaşayışlı ev olduğu üçün zəruri olan bütün şərait yaradılıb. Gəlin ilk öncə proyektlə tanış olaq, ətraflı söhbət nədən gedir bilək. Çox geniş bir dəhlizi var, hal-hazırda dəhlizdəyik. Qarşıda gördüyünüz bu qapı əsas giriş qapısıdır evə daxil olmaq üçün. Əsas qapıdan evə daxil olduqda bizi dəhliz qarşılayır. Evin kosmetik xərcləri var. Lakin bu evin ümumi qiyməti 35.500 manat olduğu üçün kosmetik xərclərin hamısını örtbasdır edir. Burada da evin sanitar qovşağıdır, aksesuarlarla təchiz olunmuş formada, işlək vəziyyətdə, dəyərli dostlarımız, satmaq və ya icarəyə vermək istədiyiniz mülkləriniz, evləriniz, kommersiya əmlaklarınız var və bu işlərlə məşğul olmağa vaxtınız yoxdur. İşlərinizin problemsiz və qısa vaxt ərzində həll olunmasını istəyirsiniz, o zaman bizim Mülk Ev Əmlak Agentliyi sizin ən doğru seçiminizdir. Peşəkar və təcrübəli komandamızla daima əmlak sahəsində xidmətinizdəyik. Burada da evin, demək, təkrar dəhliz hissəsinə gəldi. Evin qiyməti 35.500 manat, Xırdalan şəhərində yerləşir, 596-nın yolunda. Ev bundan ibarətdir. Sağ olun, salamat qalın.